apardığı faşizmin qəhrəmanlaşdırması siyasəti nəticəsində Ermənistanın beynəlxalq arenadakı imicini ciddi zədələmə gözləyir. Rusiyalı tarixçi Oleq Kuznetsov CBC-yə müsahibəsində belə deyib. Onun sözlərinə görə, Böyük Vətən müharibəsində faşizm üzərində qələbənin 75 illiyinə hazırlaşan Rusiya, eləcə də digər ölkələr Ermənistana təzyiqi artıracaq. Yerevan nasizmin qəhrəmanlaşdırması siyasətini davam etdirərsə, bunun nəticələrini tezliklə hiss edəcək. Это может привести как минимум к временной Bu Ermənistanın ən azı bir müddətlik, tutaq ki 2020-ci il ərzində diplomatik və xarici siyasət baxımından təcrid olmasına gətirib çıxara bilər. İkinci ciddi nəticə bu ola bilər ki, eyni mövqeyi digər anti-Hitler dövlətləri, məsələn, Amerika Birləşmiş Ştatları, Fransa, Böyük Britaniya nümayiş etdirə bilər. Nəzərə alsaq ki, ilk iki ölkədə erməni diasporu çox güclüdür. O zaman Ermənistanın indiki siyasi rəhbərliyi və anti-Hitler koalisiyasına daxil olan ölkələrdəki erməni diaspora arasında parçalanmaya səbəb ola bilər. Tarixçi bildirir ki, Qarigen Nijdenin qəhrəmanlaşdırılması daxili siyasətə hesablanan məhsuldur. Bununla da Ermənistan Respublikası yeni nəsli nasist təfəkkürü ilə tərbiyə edir. Nikol Paşinyanın simasında erməni hakimiyyəti bu siyasəti davam etdirir. Половина его сторонников воспитана на теории Гарегина Нежде. Onun tərəfdarlarının yarısı Segakron adı altında Qaragen Nejdenin nəzəriyyələri ilə tərbiyə olunub. Onlar özlərini ayrıca irq, daha üstün insan, ən qədim, ən ağıllı hesab edirlər. Əgər Nikol Paşinyan bu siyasətdən bircə addım geri atsa, o sosial dəstəyini itirə bilər. Qarigen Nijdenin nəhəng abidəsinin Yerevanın mərkəzində ucaldılması Ermənistanın faşizmi dəstəkləyən siyasətinin bariz nümunəsidir. Bu, Rusiya Xarici İşlər Nazirliyinin də diqqətindən kənarda qalmayıb. Nazirlik Qarigen Nijdenin 2-ci Dünya Müharibəsi zamanı 3-cü Reyxlə əməkdaşlıq etdiyinə dair kifayət qədər məlumatlar olduğunu bildirib. Azərbaycan Prezidenti İlham Əliyev də Ermənistanda faşizmin qəhrəmanlaşdırılmasının yol verməz olduğunu, elə Ermənistan Baş naziri Nikol Paşinyanın da iştirak etdiyi MDB dövlət başçılarının toplantısında bəyan edib. Buna cavab olaraq Nikol Paşinyan bir-birinə zidd olan gülünc fikirlər səsləndirib. Nailə Həsənova, Şəmsdə Məmmədov, Seymur Quliyev, CBC.